öz şəfalı xüsusiyyətləri, buz kimi sərinlikləri və maraqlı görünüşləri ilə bir-birlərindən fərqlənirlər. Faxra çeşməsi. Göylər kəndində ən məşhur toponimlərdən biri Faxra adlanır. Faxra dağı, Faxra dərəsi, Faxra yolu, Faxra çeşməsi və s. Bu adların hamısı 19-cu əsrdə yaşamış Göylər qızı Faxranın adı ilə bağlıdır. Faxra dərəsi şirin su mənbələri ilə zəngindir. Buna görə də burada hər zaman çoxlu bulaq və çeşmələr mövcud olmuşdur. Onlardan ən məşhuru isə elə Faxra çeşməsi adlanır. 1953-cü ildə Göylər kəndində kolxoz sədri işləyən Nəsrullah Şəfiyevin təşəbbüsü və rəhbərliyi ilə Faxra çeşməsindən Çöl Göylərə bir bulaq çəkdirilir. O dövrdə bu hadisə Çöl Göyləri üçün tarixi bir ilk idi. El arasında bulağa bəzən Şəfiyev bulağı deyilsə də, əslində isə elə adı Faxra bulağı adlanır. Müxtəlif vaxtlarda bir neçə dəfə təmir edilən bulaq bu gündə insanların ixtiyarındadır. Kələxana bulağı. Göylər kəndi ərazisində mövcud olan ən qədim bulaq məhz Kələxanadır. Tarixi bilinməsə də orta əsrlərə qədər gəlib çıxdığı aydındır. Kələ ərəb dilində məbəd deməkdir. Xana isə fors sözü olub, bina və ya tikinti mənası verir. Komponentlərin birləşməsi nəticəsində adın izahı böyük məbəd mənasını verir. Bulağın adında su ilə əlaqəli bir termin yoxdur. Yəqin ki, Kələxana bulağının yerləşdiyi ərazi bir vaxtlar məbəd olmuşdur və ya bulaq yaxınlıqda yerləşən Pir Mərdəka xanəcanına daxil olan tikintilərdən biri imiş. 1946-cı ildə Göylər kolxozu tərəfindən təmin edilən bulaq bu gündə mövcudluğunu qoruyub saxlayır. Bu yaxınlara qədər kətdə ən cür sulu bulaq kimi tanınsa da, şirinliyini tamamən itirmişdir. Yəqin ki, göylərdə bulaq deyərkən ilk ağla gələn bulaqlardan biri məhz isitmə bulaqdır. Doğrudan da şəfalı xüsusiyyətləri ilə seçilən isitmə bulağı bizim kəndin ən gözəl bulaqlarından biridir. Bulağı sosialist əməyi qəhrəmanı Göylərli Abdülqədir Qədirov təqribən 1950-ci ildə seçilmişdir. Bulaq ilk olaraq indiki yerdən bir neçə yüz metr yuxarı tərəfdə qurulsa da, sonralar kənddə yaşayışın sıxlaşması ilə əlaqədar olaraq kolxoz sədrindən indiki yerinə 2 nömrənin yaxınlığına gətirilmişdir. İsitmə sözünün mənasına gəlincə isə, bu onun şəfalı xüsusiyyətləri ilə bağlıdır. Belə ki, bu bulağın suyu qızdırmaya qarşı çox xeyirli olduğuna görə isitmə deyilmişdir. Bundan başqa suyun qaynadılmadan içildiyi təqdirdə şəfalı olduğuna görə isitmədən iç mənasında isitmə deyildiyi versiyası da var. Maraqlı bir məqamı da qeyd edək ki, vaxtı ilə kənddə fəaliyyət göstərən hamam da məhz isitmə bulağının suyundan istifadə edirdi. Kəmaləddin bulağı. Bəzən yuxarı isitmədə deyirlər. Kəndin cənub hissəsində yerləşir. Kənd sakini Temir Hüseynoğlu tərəfindən 1950-ci illərin sonunda oğlu Kəmaləddinin xatirəsinə seçdirilmişdir. Bu bulağın təndiri ilə isitmə bulağının təndiri eyni ərazidə olduğundan sular da oxşardır. Çəkilişdən sonra verilişin yayımlanması ərəfəsində bulaqda müəyyən təmir işləri aparılır. Bu gözəl təşəbbüsü kəndimizin gözəl bulaqlarından birini tarixə qovuşmaq təhlükəsindən qurtaracağına əminik. Qara bulaq.
göylərin ən məşhur bulaqlarından biri şübhəsiz ki, Qara bulaqdır. Yaxın keçmişə qədər kənddə ən şirin və ən gür bulaqlardan biri hesab olunurdu. Muratasılı təbəhi ilə Sayaq təbəhinə ayıran dərədə yerləşir. Üstündə kitabəsi olan nadir göylər bulaqlarındandır. Kitabə ərəb dilində yazılmış, mətnin tərcüməsi belədir. Bu çeşmənin sahibi Abdullah Rəsuloğludur, Hicri 1331. Beləliklə, bulağın miladi 1913-14-cü illərdə kənd sakini Abdullah Rəsuloğlu tərəfindən asdırıldığı məlum olur. Qara, qədim türk dilində böyük mənasını verir. Həqiqətən də Qara bulaq bir gözü olmasına baxmayaraq kəndimizdəki ən böyük bulaqlardan biridir.